Son 5 ildə əmək pensiyalarının sığorta hissəsi orta hesabla 70% həcmində indeksasiya əmsalları hesabına artırılıb. Pensiya kapitalları isə ötən 5 il ərzində 40% həcmində indeksasiya əmsalları hesabına artırılmışdır. Və hazırda da 14,7%lik indeksasiya əmsalının tətbiq edilməsi əmək pensiyacılarına dövlət dəstəyinin ifadə olunması ilə yanaşı, eyni zamanda sığorta sistemində, əmək haqqı sistemində aparılmış ciddi islahatların bir göstəricisidir.